Rayon üzrə başı tərtəri işğal edib. Onun yanındakı quldur dəstəsi tərtəri işğal edib. Tərtər rayonundan olan sahibkar Babək Sadıqov deyir ki, 2016-cı ildən sahibkarlıq fəaliyyəti ilə məşğul olur. Elə dərdlər də bu vaxtdan 1-5 artır. Sahibkar deyir ki, Tərtər rayon icra hakimiyyətinin başçısı sahibkarlara zülm edir. İkinci Qarabağ müharibəsi zamanı Ermənistan silahlı qüvvələrinin atdığı mərmilər onun əkin sahəsinə düşüb, məhsul etdiyi sahə yanıb. Lakin o prezidentin müharibə zamanı sahibkarlara ziyan dəydiyinə görə ayırdığı yardıma hələ də ala bilmədiyini deyir. Babək Sadıqov həmçinin deyir ki, Tərtər rayonu Müstəqim Məmmədov tərəfindən işğal edilib. Mən 2016-cı ildə sahibkarlıqla məşğulam, Tərtər rayonu Əskibala kəndində. Yeni Azərbaycan Partiyasının üzvüyəm, Qarabazad Təşkilatının Tərtər şöbəsinin sədriyəm. 2016-cı ildə mən kənd təsərrüfatı, təyinatım kənd təsərrüfatı, mən əkinçiliklə məşğulam. Demək, bu 4 ildir Tərtər rayonu icra başçısı və onun yanındakı o bəzi məmurlar mənə zülüm edir, mənlə şəxsi düşmənçilik yaparırlar. Mənim vətəndaşlardan aldığım torpaq 97-ci islahat gedən vaxtı, yəni o vaxtı belə deyim də, loro dildə, bu kadastır, belə şey yox idi, kəndimlə ölçüb evlər bizdə, bizim kənd sakinlərinə torpaqları. Yararlı yerdən göstərək ki, vətəndaşa torpağımdır. Lakin o vaxt oradan məcburi köçkünlər, Laçın rayonuna gəlmiş məcburi köçkünlər orada yaşayırdı. İnsanlar o torpaqdan istifadə edəmirdi, o köçkünlərə görə onlar istifadə edirdi. Nəsə, 2017-ci ildə mən bunlardan torpağımı tələb edəm ki, gəlin mənim torpağımı göstərin. Mənim vətəndaşlara aldığım 7 hektar 92 sot torpağı bir daşlı, yararsız bir yerdə mənə göstərdilər. Mən bunlara tələb edəm ki, yəni bu qədər yararlı yer olur, Əskipara kəndində 200 hektar yararlı yer olur. Da. Niyə bu yararsız yerdə mənə torpaq verirsiniz? Dedilər ki, ora örüş yeri. Dedim, bəs örüş yeridir. Bu harda görsənif ki, sən qoyun üçün, inək üçün, uzun qulaq üçün, at üçün yararlı yer qoy, amma insan üçün yararsız yer ver. Nəysə, bunlar dedi, bizim səlahiyyətimizdə olan müəyyən qurumlara şikayət edim. Bugünə qədər də mənim torpaq məsələm həll olunmuyor. 2020-ci ildə mən 80 hektar qarğıdal əkdim. Bilirsiniz ki, dövlətimizin də qarğıdal bitkisinə böyük ehtiyacı var. Demək, mən 2026-28-ci böyük vətən müharibəsi başladı. Bu dönəmdə mən elə bir ki, ayın 24-dən başlamışdım bitkinə. Qarğıdalın 59 hektarını biçdim. 59 hektarını biçdim. Qarğıdalı məsələn sahəmdə 2200 pres bağlatmışdım da, nə qədər texnika qazanmış, çomal atdırım, onu kipin bağlatmaq üçün də. Çünki yəni 1 hektar qarğıdalından ən azından məsələn 600-700 manat kipindən pul çıxır. Mən də buna kəndə düşünmüşdüm ki, yəni bunun kipi tutaq ki, bunun rasxodunun bir 30%-ni, 35%-ni bəs edirdi. Müharibə başladı, müharibə başlayandan sonra da hər şey qaldı, pres də qaldı orada, o 21 hektar biçilməyən qarğıdalımda qaldı, sahə qaldı. Demək, düşmənin atdığı simet raketi nəticəsində mənim qarğıdalımın 40 hektarı yandı. Müharibədən 50 gün sonra, 50 gün sonra mən qarğıdalımın o 21 hektarını biçdim. O biçilməyən yerini biçdim. Mən oradan götürmədim 150 ton məhsul, mən oradan götürdüm 24 ton 300 ton məhsul. Qarğıdalı hamısı şaxlara əyilib tökülmüş yerə qoy. Açıq deyim ki, bu ekspertlər, bu başı çıxmayan ekspertlər bilsin. Hamısı tökülmüşdü, yəni sərilmişdi yerə. Sahəmin də 19 hektarı çürüdü. Bir sözlə, mən 59 hektar yerdə pres götürə bilmədim. Rayona komissiya ayrıldı. Komissiyaya mən müraciət elədim. Bunlar dedi ki, növbət çatmır Əskipara kəndinə. Başqa yerlərdədir, başqa sahələrdədir. Dedim, ay kişi, bugünkü gün ən böyük təsərrüfatı məhv olan Tərtər rayonunda mənim. Niyə gəlmədi sahəmə bağmısın? Nəysə, bu məlum olan məsələ ki, Müstəqim Məmmədovun tapşırığına göstərişi iləndir. Uzun sözün qısası, bir 20 gün bunlara yalvarana sonra bunlar, bax bu Arif Beypudovla, görürsən Arif Beypudovdur, bu da Mehdi Heydar oldu. Bu iki nəfəri kənd təsərrüfatının daimi nümayəndələri gəldi, mənim yerimdə komissiya apardılar. Bunlar, bax, görürsünüz bu sənətlərin hamısını, bax bu sənətlər hamısı mənim yerimə dəyən ziyanlar ki, mənim yerimdə nə qədər arteriya üçün səngər qazılır. Mənfur düşmənin atdığı, yəni 200-ə yaxındır, 160-ə sayda 160 dənə mərmi yazdı. 40 hektar yanan yerimi yazdı, 19 hektar çürüyən yazdı. Bu barədə burada yazdı ki, bəli, vətəndaş gördü ki, qarğıdalımız tökülüb yerə. Bəli, yazdı ki, vətəndaş buradan 30% məhsul götürüb. O, biçilməmiş yerim var oradan. Nəysə, bunu yazdım, mən də bundan razılaşdım. O, şimdi belə keçdi, bir müddətdə sonra mənə dedilər ki, sənə 11 ton qarğıdalı yazmışıq. Mən də dedim ki, bəs siz bilirsiniz ki, hektara 200-250 pres verir, də kif verir.
Ben bunu niye verelim? Neyse mehman mənim vardı. Mən sağırdım. Bunu da dedim o vaxtı yazmışsınız. Gözünüzlə görmüşsünüz. Bak bu sənətlər hamısı. Dedi babək bu sənətlərin ikisi yadınızdan çıxıb qalır. Dedim mənə problem yox qalır. Dedim ki mənə qaradan niye 11 ton yazmışsınız? Bəs ben 100 tondan artı etki vermişim. Dedi babək gel belə bir şey ver. Dedim buyur elə. Dedi ki biz bir rayonluyuqda bunu yazmışıq. Orada yani elə bir yazmalı ki 147 ton vatandaş məhsul götürməli idi. Yani elə bir şey. Arın mən 124 ton 300 ton. Dedim mən onun 45% olmuşam. Dedim ki onda belə edək də Mehman müəllim. Dedi nətər edək? Dedim ki mənə 90 min manat ziyan dəyib. Bunun yarısı mənim boynum olsun. Yarısı da cənab prezident pul ayırır da dövlətin ayırdığı puldan muafir verin. Belə razılaşdıq. İndi qardaş mən bu haqda şikayətlər eləmişəm. Tərtər rayonunun İcra başçısı birinci müavini Ramiz Şabona mənə məktub göndərir. Yazır ki, demək vətəndaş, sizə dəymiş ziyan sənətləşərək, demək 40 hektar qardağ sahəsinin yanmasına, ona hektara 200 ədəd pres yazılıb, 19 hektar çürümüşə 195 ədəd pres yazılıb hər hektarını. O üçün bir sözlə yazır ki, dəymiş ziyan sənətləşərək sizə 600 kilogram buğda, 11 ton qarğıdalı, 105 kilogram günə baxan 11705 ədəd də qarğıdalı çipi ziyanı da müəyyənləşdirib, sənədlər təsdiq olunaraq işçi qrupunu təqdim olunmuşdur. İşçi qrupuna komissiyaya təqdim olunur. Bax, baxın. Bu, Ramiz Şabanova göndərdiyim məktubdur. Bunu da buna Kənd Təsərrüfatı Nazirliyi verir. İndi buyurun, baxın. Kənd Təsərrüfatı Nazirliyindən Rafael Quliyev, aparatın rəhbəri kimdirsə, mənə məktub yazır ki, sizə dəymiş ziyanın ödənilməsinə köməkdə göstərilməsi barədə Kənd Təsərrüfatı Nazirliyinə ünvanlandığı müraciətə baxılmışdır. Bildirir ki, 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələri Azərbaycan Respublikası ərazisində təcavüz nəticəsində mülki əhaliyə, dövlət əmlakına və o cümlədən infrastruktur obyektlərinə, habelə sahibkarlar fəaliyyət subyektlərinə dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması ilə bağlı tədbir haqqında Azərbaycan Respublikasının 2020-ci il 6 noyabr tarixi 2293 nömrəli sərəncamına uyğun olaraq Nazirlik tərəfindən qiymətləndirmənin həyata keçirilməsi tamamlanmış və müvafiq məlumatlar Nazirlər Kabinetinə təqdim olmuşdur. Qiymətləndirmə həyata keçilərkən məhsulun yığılması nəticəsində dəymiş ziyan hesablanması nəzərdə tutulmamışdır. Yığılmaması nəticəsində dəymiş ziyanın hesablanması nəzərdə tutulmamışdır. Nəzərə almazı xahiş edir. Qardaş, biri biyabırçılıq olar. Biri sahibkar saxlayarlar. Tüpürün belə sahibkarlığa. Tüpürün belə yaşayışa. Mənim 90 min manat borcum var. Mən ayrı-ayrı adamların adına bankdan pul götürmüşəm, borc almışam. Mən bunu nəyinə verim? Mən nətər deyir... Məhsulun yığılmaması nəticəsində dəymiş ziyan hesablanması nəzərə tutulmamışdır. Mən məhsulu nətər yığarım? Erməniyə deyərdim ki, bura raket atma. Erməniyə deyərdim bura top atma, qırat atma. Belə Allahsızlıq olar. Bunların övladları yoxdur heç. Bunların balaları yoxdur. Bunlar görmür ki, bu elədikləri işlər bunların övladlarının qabağına çıxacaq. Bunlardan əvvəl haqsızlıq eləyəndən nə xeyir tapdı? Bu inamızı badvaldadır. Bunlar qormur. Bu qədər mən şikayət edirəm, bu qədər müraciət edirəm. Mən nətər yığardım məhsulumu, qardaş? Və mən o məhsulu yığandan sonra niyə edirəm ki, dövlətdən pul istəyir? Mən maşinikəm, qulduram dövlətdən pul istəyir. Mən bu günə qədər dövlətdən bir maaş pul istəməmişəm. Öz əziyyətimin, öz zəhmətimin, zülümlə 2016-cı ildən mən çöllərdə yatıram, qardaş. Bunu mənim yaşadığım kənd bilir, yaşadığım rayon bilir. Özdə mən az bitkət verəm. Mən ilk dəfə sahibkarlığa başlayanda mən 80 hektar şirkət çıxdım. İndi bəzi qurumlar deyir ki, Babəkardan alıb o pulu. Babəkardan alacaq. Niyə gedib o quldurluq eləyib torpaq alanlara maraqlanmırsınız? Niyə gedib o 10 hektar taxıl əkib 100 hektar yazıb, hərəsinə də 5 ton taxıl yazıb, dövlətdən hər kiloyla 10 qəpik subsidiya alanlar maraqlanmışsınız, Babə ilə maraqlanmışsınız. 80 hektar çoldur deyilə mən 100 min manat pul qazanmışam. Torpağını da Fərid bəyim, hektarını almışam 1200 manatdan. Vətəndaşlıqdan notarial qədər aydınma alıq-satıq eləmişəm. Bu qədər, amma bunlar dövlət torpağını 300 hektar yer götürürlər, 300 hektar. Mən təkcə bir dənə alqı-satqıda vərəsəli açdımağa pul verirəm, iki dənə çıxarış alıram, təzdən iki alqı-satq eləm, təzdən verib iki dənə çıxarış almışam. Mən bir dənə ölüm ailədə kim ki ölüm, o alqı-satq eləm, 800 manat xərcim çıxıb. Amma bunlar bir hektarına 5 manat pul verirəm, 300 hektar dövlət torpağını mənimsiyiblər. Mənimsizlər. Müstəqim Məmmədova onun başındakı quldur dəstəsi var. 100 hektarlarla, 1000 hektarlarla yerin mənimsiz hektara 5 manat pul verir, qardaş. Təkcə mənim bir dənə
bir aileden aldığım torpağı, bir hektar 30, 33 sot torpağa, mən xərclədiyim pul, bunlar 100 hektara, 100 hektarın vergisidir, 5 manatdır. Biri biyabırçılıq olar. Mən dərdimi kimə deyim? O qurum qalmayıb, mən ona müraciət etmiş şikayətim var. Bu da mənim kənd təsərrüfatımın qərargah rəhbərinin mənə göndərdiyi məktub. Ay qardaş, belə bir yaxşı, bəs onda sənin nümayəndən nə gəlcədir? Bax, bax, bax. Rafael Quliyev, bu sizin işçilərdir, bax bu iki nəfər. Bax bunlar nə gəzirdi orada? Bunlar gəlib də, bunlar gəlib, bax bu sənədləri sənin işçilərin verib, bax qol çəkib hamısı. Hamısını da qol çəkib, bax buyurun. Hamısı qol çəkib. Yaxşı, onda bu nə deməkdir, bunlar dələduzluqla məşğuldular. Yəqin siz rayon icra hakimiyyətinə müraciət edəmsiniz, rayon icra hakimiyyəti nə deyir? Qardaş, bilməyən yox ey. Tərtər rayonunda evi dağılan adamlar var ey. Müstəqim Məmmədov onun pulunu yazıb. Evi dağılanın pulu yazıb, evi dağılmayana o pulu da yazıqlara vermir və onlardan alıqla aparır məzciblər. Rayon üzrə başı tərtəri işğal edib. Onun yanındakı quldur dəstəsi tərtəri işğal edib. Ramiz Şabonov aqsaqqaldır, 70 yaşı var. Ya aqsaqqalın 70 yaşı var. Ramiz Şabonov sənin övladının torpağını, 8 hektarını əlindən asaraq sənə nətər təsir edir. İndi də bütün mən icra hakimiyyətində haqqında yazıram qardaş. İcra hakimiyyəti məzuniyyətdə deyir bir şeydir. Ramiz Şabonov cavab yazır. Niyə icra başçısı cavab yazmır? İndi Ramiz Şabonov hamıya cavab yazır. Tərtər işğal olunur qardaş. Bu adamla da bu adamı kim istəyir? Bu adam da bizə deyir, bu adam özü deyir ki, gedik şikayət edin. Bu adamın birisə düşündüyü nədir? O tərtədə şikayət açsın. Hansısa bir tərtəri xoşa gəlməyən, dövlətimizə, dövlətə siyasətlərə yaraşmayan bir hərəkət eləsin. Bunlar onu bayraq eləsin. Tutsunlar, döysünlər, öldürsünlər, zamanı gözləyir. Amma tərtər olaraq hərəkət eləməyəcək. Qanun var, qayda var, biz hüquqi dövlətdə yaşayırıq. Biz Suriyada yaşamırıq, biz Azərbaycanda yaşayırıq. Qanun nədir? Sözdür. Mən bu dövlətin vətəndaşıyam. Elədir, elədir. Mən haqqımı kimdən tələb eləmirəm? Dövlətindən. Mən bugün bir cinayət eləsəm, dövlətin qanununa məni tutacaqlar, qardaş. Bu gün də qanundan haqqımı tələb edirəm. Hələ bunlar, Ramiz Şabonov deyir ki, hüquq mühafizə orqanlarının iştirakı ilə sənə izah olunub ki, sənin torpağın icra hakimiyyəti tutuyor. Hüquq mühafizə orqanlarının torpağı şəhərinə aidiyyəti var ki, bilirsən niyə? Bu mənə xəbərdarlıq edir ki, yəni səni hüquq mühafizə orqanları çağıracaq. Çağıracaq, hüquq mühafizə orqanı indiyə qədər deməmişdim mənə dediyi sözü, mənə göstərdiyi təzyiqi. İndi deyəcəm. Onu da deyəcəm. Ta əvvəlki vaxt öyle Ramiz Şabonov. Ta ölkə başçısının Tərtər Hoca nəzarətindədir. Prezident bilir ki, bəzi məmurlar xəyanət edir dövlətə, prezidentə. Ta əvvəlki vaxt öyle. O əvvəlki vaxtı yadımızdan çıxardım. Bax, hüquq mühafizə orqanı nə iş orada? Mən rayonum, cənab prezident Müstəqim Məmmədov Tərtər rayonuna göndərib ki, git insanların problemini həll edə. İcra başçı pensiya vermir ki, başqa iş görmür ki, mən bilirəm bunları. Mənim ağlım kəsir, mənim dünya görüşüm var. Amma icra başçı problemlərimi həll eləməlidir mənim. Nətər olur, sən örüş yerini, ölkə başçı deyil, örüş yeri əkilməməlidir. Örüş yeri əkən cinayətdaşdır, bu adam örüş yerini satır. Hektar 300 manatdan vətəndaşın da torpağı, mənim aldığım torpağı 27 dan pay torpağıdır. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərlə mövqeyini işıqlandırmağa hazırıq.